Bakı metropoliteninin əməkdaşı virusa yoluxmamaq üçün məzuniyyət götürüb, sonradan isə ürək tutmasından dünyasını dəyişib. Bakı metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin mətbuat katibi Bəxtiyar Məmmədov bildirib ki, metronun Xalqlar Dostluğu stansiyasının rəisi İlqar Əliyev pandemiya səbəbindən böyük narahatlıq keçirib, virusa yoluxmamaq üçün özünü qorumaq üçün məzuniyyət götürüb, sonradan ürək çatışmazlığından həyatını itirib. Ehtimal olunur ki, keçirdiyi narahatlıq ürəyinin dayanmasına səbəb olub.